axşamınız xeyir. Yanvar ayının 15-ni olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Şərq küləyi arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə -7-12 dərəcə, gündüz 4-9 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağınsız olacağı ehtimal olunur. Temperatur gecə 5-10 dərəcə şaxda, gündüz -2-7 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşqəsən Qədəbəydə havanın yağmursuz keçəcəyi gözlənilir. Hərarət gecə 5-10 dərəcə şaxda, gündüz -2-7 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın yağınsız olacağı ehtimal olunur. Sinoptiklər gecə -1-6 dərəcə, gündüz 3-7 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə -1-6 dərəcə, gündüz 0-5 dərəcə isti. Dağlarda gecə -8-13 dərəcə, gündüz 0-5 dərəcə şaxta olacaq. Mərkəz aranda yağıntısız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz 4-8 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın yağmursuz keçəcəyi bildirilir. Hərarət gecə 2 dərəcə şaxtadan 3 dərəcədək isti, gündüz müsbət 3-6 dərəcə. Dağlarda gecə 0-8 dərəcə, gündüz 0-3 dərəcə şaxta təşkil edəcək. Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Mülayim cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-4 dərəcə isti, gündüz 4-6 dərəcə olacaq. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə -2, gündüz 4 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda qeymimə görə Gəncə şəhəri Nizami küçəsi 23-də yerləşən Vipaus mağazasına təşəkkürümü bildirirəm. Günü yaxşı edən hava deyil, insanlardır. Hər zaman yaxşı insanlarla qarşılaşasınız. Salamat qalın.